Fransada retrospektiv təhlil yaparan alimlər malariyanı yayan ağcaqanadların təyyarə ilə gətirilməsi nəticəsini açıqlayıb. Bu haqda Ego Surveillance jurnalında ətraflı dərc olunan məqalədə deyilir. 1970-ci illərdə Qərbi Avropada malariya aradan qaldırıldıqdan sonra qeydə alınıb. 6131 hadisənin 99% səyahətlə bağlı olub. Nəticələri məlum olan hallarda 124 nəfər sağalıb, 9 nəfər ölüb. Son 30 ildə tədqiqatçılar Fransada ümumilikdə 117 yerli malariya hadisəsi aşkar edib. Xəstəliklərin yarıdan çoxu Île-de-France bölgəsində qeydə alınıb. 102 nəfər xəstəxanaya yerləşdirilib, 7 nəfər ölüb. Retrospektiv tədqiqatçılar malariya riskini idarə etmək üçün Fransadakı təyyarələrin dezinfeksiyasına ciddi riayət etməyi tövsiyə edib. Onlar həmçinin həkimlərə heç bir səyahət tarixçəsi olmasa belə, səbəbi bilinməyən qızdırması olan xəstələrə yerli malariya ehtimalını nəzərə almağı məsləhət görüb.